Audio Jungle. Audio Jungle. Briefingin bu dəfəki qonağı milletvekili Aydın Mirzəzadədir. O, gündəlik Telegraf gəzisinin müxtəlif sahələrdən yazan əməkdaşlarının suallarını cavablandırıb. Yanacağın bahalaşmasını şərh edən milletvekili mübahisə doğuran Narviç müqayisəsinə aydınlıq gətirib. Bir vaxtlar senarist olmaq istəyən Aydın Mirzəzadə Rüstəm İbrahimbəyovun Milli Şura senarisini tənqid edib. Briefingin video yazısını təqdim edirik. Bu neftin bahalaşmasında sizin də maraqlı fikriniz var idi. Hətta o Norveçlə bir qədər sosial şəbəkələrdə də narazılıqlar qarşılandı. Çünki orada orta əmək haqqı ilə bizimkin arasında yenə çox fərq var, həddən çoxdur. Ona görə müəyyən narazılıqlar qarşılandı. Ümumiyyətlə, niyə məhz Norveçlə müqayisə edirsiniz? Halbuki belə deyil, orta əmək haqqı, insan adam başa düşən əmək haqqı arasında çox fərq var. Ben bu sualı verəcəyinizi gözləyirdim. Ümid edirdim ki, mənə yazığınız gələcək, bunu ya ortada yaxşı deyəcəksiniz. Amma görünür, bunu keçməliyim. Birincisi, yanacağın qiymətin qaldırılması iqtisadi məsələdir. Mən çox təəssüf edirəm ki, bu barədə rəy bildirənlər əksəriyyətinin iqtisadiyyatla bağlılığı, yəni o bazı prinsiplərindən bir o qədər məlumatlı deyil. Mən Norveçlə misal edirəm. Ancaq nədənsə mənim misalımın özünü demədilər. Mən nə bildirdim ki, Avropanın kölgəsində Böyük Britaniya, Norveç və Danimarkanın özünü neft istehsal edir və daxili bazarını ödəyir. Amma nədənsə orada benzinin qiyməti bütün Avropa ölkələrində 2 avro karı yaradır. Mən sual edirəm. Əgər elədirsə, əgər neft çıxaran ölkə özünü ucuz yanacaqla təmin etsin, onlar niyə onu ödəyir? Çox sadə bir cavab var. Digər Avropa ölkələri yanacağı kənardan alırlar. Yanacağın alınma qiyməti, xərclər, vergilər, ödənişlər və s. gəlir 2-2 avro yarıma çıxır. Və əgər Avropanın digər ölkələrində yanacağın qiyməti yüksək, bu üç ölkədə kiçik olarsa, onda yanacaq qanunu, qeyri-qanunu yolla həmin ölkənin digər ölkələrə axır. Və ölkənin daxili bazarı ciddi ziyan düşür. Bu baxımdan Azərbaycanda yanacağın qiymətinin qaldırılması labüdüdür. Belə ki, Azərbaycan bazarı yanacağın qiymətinin baha olduğunu digər ölkələr ləhat edir. Məsələn, Rusiya, Gürcüstanda neftin qiyməti Azərbaycan indiki qiymətindən hətta belə bahadır. Və bu istər-istəməz neftin müəyyən yollarla Azərbaycandan kənara axmasına və həmin o gəlirin fərqin müəyyən ciblərdə oturmasına səbəb. Yəni, daxili bazar bundan ziyan çəkir. Digər tərəfdə, neftin qiymətinin dünya qiymətlərinə uyğunlaşdırılması sahibkarlığı stimullaşdırır və yeni bir impuls verir. Mən bir rəqəm demək istəyirəm. Dünən xüsusi olaraq buraya gəldiyimə görə internetdən həmin rəqəmləri götürdüm və maraqlandım. Axırıncı dəfə Azərbaycanda yanacağın qiyməti 2007-ci ildə qalxır. Cəmisi 30% qalxmışdır. Həmin vaxt Azərbaycanda büdcə 7,3 milyard dolar. 6 il keçdikdən sonra Azərbaycanda büdcə 25 milyard dolar. Həmin vaxt Azərbaycanda orta maaş bu dəqiqə yadıma salalım, 180 manadır. Hal-hazırda Azərbaycanda orta maaş 425 manada gəlir. Həmin vaxt adam başına düşən ümumi daxili məhsul Azərbaycanda 4000 dollarıdır. Hal-hazırda 10000 dollara gəlir. Yəni 2007-ci ildə yanacağın qiymətinin cəmisi 30% qaldırılması iqtisadiyyatda xeyli intensivliyin artmasına səbəb. Və bu intensivliyi mən 2013-dən başlayaraq davam edəcəyini gözləyirəm. Müqayisə üçün bildirirlər ki, müəyyən ölkələrdə yanacağın qiyməti aşağıdır. Məsələn, bildirirlər ki, İranda yanacağın qiyməti 12-13 qəpikdir. Səhv edərəmsə, jurnalistlər və oxucular mənim günahından keçəndir. 12-13 qəpikdir. Mən yenə də statistikaya müraciət etmək istəyirəm. Dünya neftinin 30% İrandadır.
əhalisi bizdən 8 dəfə çoxdur. Amma valyuta ehtiyatı cəmsi 120 milyardır. Dünya neftinin 1% bizdədir. Əhalimiz də İrandan 8 dəfə çoxdur. Bizim valyuta ehtiyatımız 50 milyardır. Biz nəyə üstünlük verməliyik? Yanacağın aşağı qiymət olub, rezervimizin aşağı olmasına, büdcəmizin aşağı olmasına, yoxsa bir qədər çətinlikdən keçərək həmin o müəyyən rəqəmlərə gələcək. Dünyada ən ucuz neft Venezuela'dadır. Bizim pullar 2 qəpiyədir, 1 litr. Amma bugün Venezuela'da adi xalq istehlak malları böyük bir defisitdir. Sovet dövrünün defisiti Venezuela'nın yanında hesab edirəm ki, böyük bir toy bayramdır. Dövlət qoşunları həmin o xalq istehlak mallarının ucuz qiymətə paylanması üçün səfərbər. Bizə belə quruluş, belə bir yanaşma lazım deyil. Yəni, qiymətin qalxması ilk növbədə iqtisadiyyat tələb edir. Bu, daxili bazarın qorunması üçün, qiymətlərimizin ona uyğunlaşdırılması üçün. Bugün mənə internetdə bir nəfər sual verdi. Mən deməlim, siz Norveçdə orta əmək haqqının nə qədər olduğunu bilirsiniz. Mən təəssüf edirəm ki, cavan bir oğlan internetdə onu axtarmaqla bəzən onu məndən soruyor. Ne yoxdur, mən sizə dediniz vasitəsində ona cavab verir. Bəli, mən bilirəm. Amma həmin cavan oğlan bilirmi ki, Norveçdə əmək haqqının 50% qədəri vergiyə və kommunal xərclərə gedir? Mən sizlərdən sual etmək istəyirəm. Aldığımız maaşın 2% vergiyə və kommunal xərclərə, ışığa, avtobusa və s. gedir. İnanmıram ki, 25%-dən ödəyəcək. Amma təsəvvür edin ki, Norveçdə bəli, maaş yüksəkdir. 4.000, 5.000, 10.000, amma alınan maaşın 50% elə kassadan almamış həmin kommunal xərclərə vergiyədir. Yəni, müqayisə edəndə, əlbəttə, mən düşünüb nə isə müqayisə edəm. Və biz nə qədər çətin olsa da, nə qədər müəyyən problemlər yaratsa da, Avropanın keçdiyi yolu keçib o səviyyəyə gəlib çatmaq. Amma üzr istəyirəm, bizdə Bu səhər biz tövə yaldıq, balacalaşdırmışdı. Yəni, yeni nazirliyədir. Balacalaşdırmışdı. Mən bilim də, mən işimi, mən də jurnalist. Elə çox yaxşı. Siz mənim yumorla fikir verməyin. Bütün cinahlarda bir cümaş edəcəm. Mən bilim ki, harada nə sözü eşidəcəm və buna uyğun hərəkət edeyim. Bunlar əlbəttə ki, belə deyək də, mümkün ola bilər. Müəyyən qiymət artımı ola biləcək. Amma yenə deyirəm ki, bu ilk növbədə daxili bazarı qorumaqdan ötrü. Bu ilk növbədə Azərbaycan qiymətlərini, həm qiymətləri, həm əmək haqqını Avropa qiymətlərinə yaxınlaşdırmaqdan ötrü lazımdır. Yəni biz bu yolu keçməli idik. Ağrılıdır, çətindir. Amma bunu etmək lazımdır. Və mən bugün qiymət artığının tərəfdarı rolunda çıxış etmək istəyirəm. Və hesab edirəm ki, məsələn, o artımla yanaşı müəyyən məsələlərə başlayacaq. Məsələn, nə eləmək olardı? Mən hesab edirəm ki, hər 6-7 ildən bir yanacağın qiymətini 30% qaldırmaqdansa, əgər buna ehtiyac var, hər il bunu qaldır 5%. Yəni, o artım hiss olunmasın, əgər buna bir ehtiyac varsa. Bir də tutaq ki, biz 2020-ci ildə neftin yanacağın qiymətini qaldıracaqsa, 30%. Mən təklif edirəm 2014-cü ildə 2,7% qaldırsın, yəni bu birincisi. Bu birinci mənim. İkincisi, hesab edirəm ki, məsələn, əmək haqqlarının qaldırılması, müavinətlərin qaldırılması və s. və s. və yanacağın qiymətin qaldırılması. Bunlar eyni vaxtda bir paketin içindədir. Məsələn, tutar ki, əmək haqqı 6 ay bundan əvvəl hansısa sahədə qalxır və bugün yanacağın qiyməti qalxır. İnsan dünən əmək haqqısının qalxdığını yadından çıxardı. Bugün o, belə deyək, yanacağın qiymətinin qalxması onun diqqətindədir. Amma hesab edirəm ki, diqqətli məmur bunların içini bir paketdə təqdim edirdi. Və hətta
əmək haqqı artdığında faizini bir qədər çox edərdi ki, insanlar həmin o psixoloji travmanı almasın. Yəni, bax, mənim demək istədiyim bunları var. Siz çıxacaq, ona görə sizə bir iki sualım var. Birinci sual, Adi müəllim, siz deyirsiniz ki, dövlət bunu daxili bazarın qorunması məqsədində edir. Sizcə Azərbaycan dövlətinin daxili bazarı qorunmaq üçün əlində yalnız bir instrument var, qiymət bahalaşmasından getirmək, ya başqa instrumentlərdən də əslində istifadə oluna bilərdi. İkinci sualım isə sizə elə gəlmir ki, dövlətin qarşısında, ümumiyyətlə, dövlətin Azərbaycan vətəndaşı qarşısında bir öhdəliyi var və bu konstitusiyayla təsbit olunur. Ümumiyyətlə, yəni, bu öhdəliklər, söhbə pozitiv öhdəliklərdən gedir əlbəttə. Bu öhdəliklərdən biri odur ki, ümumiyyətlə, Azərbaycan hökuməti qiymət artımından əvvəl bu haqda öz vətəndaşlarına anons eləməlidir. Yəni, normal belə deyək də, bir çox ölkələrdə bu hətta 3 ay əvvəldən yoxdur. Siz bilirsiniz yəqin ki, bundan məlumatdır. Yəni, hətta 1 ay əvvəl, 20 gün əvvəl belə bir anons ola bilərdim ki, qiymət artacaq filan-filan sahələrdə. Çünki parlamentdə də hətta bundan bağlı bir neçə deputat əgər yadırdıqsa, soruşdu ki, qiymət artımı baş verəcək. Orada hökumət nümayəndələri, məmurlar dedi ki, bundan bağlı heç bir qərar yoxdur və tarif şurasında da belə Sevinç xanım deyirsən, dedi orada Hüseynova var ki, belə bir şey yoxdur. Yəni, sizə elə gəlmirmi ki, yəni, mən istəyirəm daha doğrusu bilim bunu, ki, bu Azərbaycan hökuməti bazarda iqtisadiyyatı, daxili bazarı qorumaq, sərtək tənzimləmək üçün qiymət artımından başqa əlavə instrumenti varmı və sizə elə gəlmirmi ki, xalqa bir müddət əvvəldən bu haqda anons olunmalı idi və qəfil artıma getməməli. Təşəkkür edirəm. Mən də sizə təşəkkür edirəm. Və bu sualla hökumətin yerinə mən axırıncı cavab verəcəm. Çünki mən hökumətin... Mən sizə başa düşəm, hər anda yəni indirir sizi tartışır. Mən hökumətin nümayəndəsiyəm, mən qanunverici hakimiyyəm. Yəni ki, sadəcə o sualınız olduğunuz üçün çox xahiş edirəm. Hökumətə olan suallar hökumətə bağlıdır. Mən də oxuyum, mənim də onlara suallarım qalsın. Bununla bağlı haqqınız sual. Birinci dediyinizlə bağlı. Əlbəttə, mən o öhdəlik hökumətdən daha çox hakimiyyətin üzərində var. Azərbaycan hakimiyyəti bunu dərk edir, bunun üzərində daymışdır. Bunun nəticəsidir ki, Azərbaycanda inflyasiya yoxdur. Var amma cüzidir. Yəni, insanlar aldıqları əmək haqqını, əldə etdikləri gəlirlərin qısa bir müddətdən sonra göz qarşısında itdiyini görmür. Bu hesab edirəm ki, hakimiyyətin atdığı addımlardır ki, Azərbaycan manatın məzənnəsi qorunub saxlanır. Bəlkə bütün ölkələrdə mi qorunub saxlanır? Bu balaca şey deyil, bu böyük mürəkkəb bir mexanizm, iqtisadi mexanizmdir ki, Azərbaycan dövləti buna nail olar. Eyni zamanda vaxtaşırı, büdcə imkan verdikcə, maaşların, pensiyaların artması artıq cəmiyyətə qarşısında götürdüyü öhdəliyin yerinə yetirilməsi. Həmçinin tək əmək haqqının pensiyanın artması nəzərə tutmur, iş yerlərinin artması özü də böyük bir məsələ. Məsələn, son dövrlərdə dostlarla söhbətdə bir fikir müzakirə edir. Əvvəllər Azərbaycanda iş yeri az olanda Azərbaycandan kənara iş dalınca gedənlərin sayı çox. Son dövrlərdə gənclər bir o qədər çox gedir. Daha çox, belə deyək, təhsilli və daha yaxşı yeri axtaranlar gedir. Amma Rusiyanın tikintisinə, bazarına, hansısa xidmət sayısına gedirlərin sayı azalır. Ona görə azalıb ki, burada iş yerləri çoxalır. Bu da dövlətin gördüyü işlərdən ibarətdir. İkinci sualınız sizin anonsla bağlı idi. Niyə anons verildi? Oktyabr ayında düzdür, 3 ay eləmədi, 2 ay bundan əvvəl. Oktyabr ayında Samir Şərifov bildirdi ki, belə bir şey gözləniləndir. Sevinç xanım da düz deyirdi ki, tarif şurasında belə müraciət daxil olmuyor. Tarif şurasında daxil olduqdan sonra ona baxdı. Yəni, 2 ay bundan əvvəl Samir Şərifov, Maliyyə Naziri özünün çıxışında bir hərə komitə səviyyəsində müraciət edildiğində bildirmiş ki, belə bir şey mümkündür. Yəni, bugün əgər Azərbaycan dövləti inflyasiyanın qarşısını alırsa, Azərbaycan dövləti manatın məzənnəsini, milli valyutamızın məzənnəsini qoruyub saxlayırsa, Azərbaycan dövləti iş yerlərinin sayını çoxaldırsa və bunun sayəsində gənclərimizin xaricə axınının qarşısını alınırsa, hesab edirəm ki, bu da görülən işlərdir. Və bu baxımla cəmiyyətdə bu barədə geniş söhbət etmək ehtiyac var. Mən də, məsələn, tutaq ki, bunu minus sayıram ki,
Bu məsələlər barəsində ancaq yanacağın qiyməti qalxanda biz müzakirəyə çıxardıq. Mən elə gəlir ki, vaxtaşırı bu məsələlər burasında müzakirə getməlidir. Tələbəsi də, ziyalısı da, biznesmeni də cibində olan manatın dollara nisbətinin dəyişmədiyini və qorunub saxlandığının təminə varmalıdır. Bunu edən də dövlət. Aydın bəy, buradan söz düşmüşkən, bu Ərik Əminin 1000 dolları ilə bağlı məsələ qaldırdınız. Yəni, cavab gəlmədi ona. Hələ də gözləyirsiniz cavabı yoxsa? Mən sualı verdim. Cavab verir-verməmə yaxın onun ixtiyarında olan bir məsələdir. Və mən çalışdım ki, apponentimlə bir, belə deyək, ziyalı polemikası aparaq, müzakirəyə çıxardaq. Müəyyən cavablar verildi, amma mən istədiyim cavab ala bilmədim. Əlbəttə, onun qəzetə yardım etməsinin haqqına mən müsbət baxdım. Amma mən burada iki sual qaldım. Birincisi, Əli Kərimli işləmir və onun heç birində gəlir. Birincisi, bu gəlir. İkincisi, nəyə görə ödənişim dollarlar? Doğrudan mı o gəlirini manatla alıb, dollara çevirib, təqdim edib, onlar da onu sonra manata çevirib, sonradan təqdim etmək? Biraz mənə bu məsələ nözmür. Sadəcə olaraq görünür, mənim siyasi apponentim bu addımını düşünməmişdi, bunun əks sadasını düşünməmişdi. İkinci mən bir sual verdim, təəssüf ki, bu sualı ümumiyyətlə cavab almalı. Mən bildirdim ki, necə olur ki, qəzet çıxanda, maliyyə böhranı olmayanda ancaq Əli Kərimlinin siyasi xəttini təbliğ edir. Amma qəzet böhrana çıxanda isə bütün cəmiyyətdən kömək istənilir. Yəni, buna da mən təəssüf edirəm ki, cavab ola bilir. Bir şey soruşmaq istəyirəm, siz o, nə qədər yardım eləmişdir? 1000 dolar. 1000 dolar həzmində. O, az çox ölkədə tanınan və bir xeyli də itiraf edək üzvü olan bir partiyanın sədridir. Belə bir şey ola bilərmi ki, məsələn, üzvlər yığışsın, o sədridlərlə təqdim eləsin, o da bir mənəvi dəstək kimi və o da üzvlərin köməkliyini vermiş olsun. Ondan belə bir cavab gəlmədi. Mən mümkün variantlardan biriyim. Yəni, ondan belə bir cavab gəlmədi. Yəni, burada qeyri-adi, mənim maraqlandıram, sizin burada bir qeyri-adilik axtarmanız gəldi mənə ki, yox, mən sualı vermədim ki, niyə 1000 manatı varsa gəldi? Hə, niyə gəldi? Yox, qətiyyən, əksinə, mən ilə gəldi ki, əksir etməni necə lazım ilə başlamışdır ki, Azərbaycanda maaş dollarla mı verilmiş? Azərbaycanda ödəniş vasitəsi manatdır. Elə isə nədən bu dollarla? O deməkdirmi ki, sabahsız günü kimsə öz qəzetinə İsveçrə frankı ilə, Mongolistan tuqriki ilə, kimlərsə başqa valyuta ilə. Və hətta biri zarafatla dedi ki, kim hardan yardımı hansı valyuta ilə alırsa, həmin o qədər ödəyir. Yəni, mən Əli Kərimliyə sadəcə bir şəxsin baxmam. Bu, dövlət başçılığı olmaq iddiasında olan şəxslərdən biridir. Və siyasi iddiada olan hər bir kəsin bütün fəaliyyəti, həyatı, gəlirləri, çıxarları cəmiyyət üçün şəffaf olmalı. Və cəmiyyətin bu sualı verməyə mənə elə gəlir ki, kifayət qədər bir cavab var. Mənim özümə də sual verdilər ki, sən 6 tələbəyə təhsil haqqı verirsən, sən bunu haradan verirsən? Və yaxud da sən 3 tələbə 700 bal toplayıb hərəsinə ayda 50 manat verirsən, haradan verirsən? Mən bildirdim, mənim aylıq maaşım 1500 manatdır. 200 manatdan mən idarəçilik akademiyasında dərs dediyim üçün oradan alıram. Və bu, mənim həm ailə xərclərimin, eyni zamanda tələbələrin təhsil haqqının bir hissəsinə ödəməyə mənə imkan verir. Mən bundan normal baxıram ki, üzdə olan cəmiyyətin adından danışmağa çalışan insanlar mütləq cəmiyyətin bütün suallarını cavab verməyə hazır. Siyasi oponentinizsiniz, bu rəqib cəbhədə, Mirvişovada son baş verənləri necə analiz edirsiniz? Məsələn, adi bir məsələdir ki, fəxri sədr məsələsi müzakirə olunur. Mirvişovad digər bundan əvvəlki qurumdan tarihini yaşadı. Artıq Müsavat Partiyası KKC-də otan ayrılmaq istəyir. Üstəm İbrahimov istifa verdi. Sizin də keçmiş həmkanınız, yəni eyni siyasi xətti əvvəl daşıyız. Evdan Namaz məsələsi yaxın idi, amma o da istifa verdi. Yəni, bu prosesləri necə analiz edirsiniz? Nə olacaq bundan? İş bundadır ki, Milli Şura müxalifətin seçim qabağı yaratdığı müvəqqəti və kövrək bir birliyidir. Və maraqlar, eyni zamanda taktika fərqli olan qüvvələr bir araya gəlmişdir. Açıq deyim, mənim üçün də tam aydın deyil ki, necə olur ki, tamam fərqli
kuvvetler bir araya gelmiş. Bu tamam başka bir mevzudur. Ve bunun ancak seçki hesaplandığı ve seçkide her birinin bu belə deyək, marağında olduqları izdivaçdan daha çox gəlir, siyasi gəlir götürməklər aydın edir. Aydın məsələ idi ki, seçkidən sonra böyük böhran keçirəcək və böhran da keçirdi. Artıq oradan bir neçə qüvvə ayrıldı. Müsavat Partiyası oradan ayrılmaq barəsində düşünür. Və bundan əvvəlki olan seçki qabağı blokların Demokratik Kongresi, bizim Azərbaycanın SİTSUH, SİTSUH böyüklerinden yazılır xanımdır. SİTSUH, gənclər de ola bilsin, bilmiyorlar. DUB da var idi, bilir. Demokratik olma. O kiçik yolda, işte seçkiye getmedi. DUB, iki tane bayına. Ve eyni zamanda azadlıq bloku, bunların hamısı seçki qabağı yaradılır ve ondan sonra dağıdılırdı. Artık bu senari kifayet kadar cemiyete aydındır. Hiç olmasa yeni bir senar ortaya koyuyor. Bu defa maraqlıydı ki, Hüseyin İbrahim Bey kimi adam kisəli oldu. Maraqlıydı, yani adamlar maraqlıydı, yani ona mı? Mən ilə gəlir ki, Hüseyin İbrahim Bey sadəcə hakimiyyətin incitişdiyinə görə həmin o cinaha qoşulmuşdu. O da çox uğursuz alındı. Onun siyaset barəsində təklifləri həddən artıq bəsit və mübahisə doğrandı. Dağlıq Qarabağ məsələsinə dair onun milli maraqlara zidd olan mövqeyi böyük bir narazılıq doğurdu. Azərbaycan mentalitetini, Azərbaycan dilini bilməməyi, Azərbaycandan uzun müddət kənarda yaşamaq əlbəttə buna indirdi. Müstəqim İbrahim Bey bir şirma idi ki, o çətir idi ki, onun altında birləşməyə çalışır. Amma əvvəldən də məlum idi ki, kiçik bir problem bu artıq ittifakı dağıdacaq və ittifak da dağılmaq üzrədir. Bu baxımdan görünür müxalifət artıq 15-ci il ərəfəsində artıq Milli Şura 2 adlı yeni bir layihənin üzərində işləməyə başlayacaq. Niyə məsələn siz bir ifadə işlətdiniz, hakimiyyətdən ilki düşmüşdür? Düşdüyü üçün məhkəmə, Hüseyin Bahar Bey, niyə ilki düşmüşdür sizcə? Məsələn, hesab edirək artıq başlıqların özü cavab verir. Niyə indi düşür, nə baxımdan indi düşür? Hakimiyyət hamıya yaxşı ola bilməz. Və eyni zamanda səhv etmirəmsə, Amerika keçmiş prezidentlərindən biri gözəl bir ifadəsi var. Heç vaxt demə ki, ölkə mənim üçün eyni. Həmişə demə ki, mən bu ölkə üçün eyniymişim. Dövlət və hakimiyyət hər bir insan üçün nə qədər az edirsə də, yenə də çoxdur. Və hər bir kəs dövlət üçün, cəmiyyət üçün nə qədər edirsə də, yenə də azdır. Yəni, bu baxımdan şəxsi incikləri siyasi müstəviyyə keçirmək, onu indiyə kimi formalaşdırmaq, siyasi tarixi heç vaxt doğru gətirmək. Hadi mən, müxalifədə nə təklif edəyiz? Məsələn, mən də çox istəyirəm ki, ölkəmizdə, tutaq ki, Erdoğanla Kemal Kılıçdaroğlu kimi polemikalar yaşansınlar, yəni ana müxalifət deyilən bir müxalifət görsənsin də. Bunun üçün neynəmək var ki, yəni ölkə müxalifətində məsələn güclü rəqib yaransın, halbuki bu cəmiyyətin siyasiyyəti üçün vacibdir, yəni ana müxalifətin güclü olmasın. Bilirsiniz, iqtidar nümayəndəsinin müxalifətə təklif verməsinin özü bir qədər qəribə görünür. Çünki müxalifətin məqsədi iqtidara gəlmək və üzvü olduğum siyasi qüvvəni hakimiyyətdən uzaqlaşdırmaq. Onlara məsləhət verməyim artıq... Sizə səhv edir də, belə deyək, hakimiyyəti onlara təhvil vermək kimi görünə bilər. Məsələn, biz hesab edirik ki, üzərimizə düşən vəzifəni yerinə yetiririk, problemlərlə məşğuluq və bu baxımdan onlardan güclüyük. Amma ümumən götürəndə, əgər mən iqtidar nümayəndəsi kimi deyirik, siyasi analitik kimi götürsəm, müxalifətin problemlərinin, yəni bu uğursuzluqların problemlərinin mən nə də görürəm. Birincisi, onların məsələyə həddən artıq radikal yanaşması. Yəni, onlar hakimiyyətin bütün fəaliyyətini ancaq qara eynək vasitəsilə baxırlar. Bu, şübhəsiz ki, öz tərəfdarlarının sıralarını biraz sıx eləyə bilər. Ancaq şübhəsidir ki, cəmiyyət öz tərəflərinə çəkə bilməyəcəklər. Çünki cəmiyyət
reallıqda nədənsə narazı olsa da hər halda razı qaldığı bir məsələdir. Bugün tutaq ki, insanlar yanacağın qiymətinin qalxmasına müəyyən qədər narazıdırlar. Amma insanlar özlərinə hesabat verirlər ki, bugün küçələrimizdə təhlükəsizdir. Özlərinə hesabat verirlər ki, ali məktəbə bilimə qəbul olmalıdırlar. Özlərinə hesabat verirlər ki, sərbəst şəkildə bizneslə məşğul ola bilirlər. Və s. və s. Yəni, bunları da görür və aydın məsələdir ki, müxalifətin yanına gedir. Birinci bu səbəb ki, radikal məhdədir. İkinci, onlar zaman dəyişir, onlar dəyişə bilmir. Yəni, bugünkü müxalifət liderlərinin böyük əksəriyyəti hələ də özlərini 88-ci ildə Lenin adlı mərkəzi meydanda olduğu dövrdəki kimisidir. Meydan adını dəyişir. Ölkənin adı dəyişib, zaman dəyişib, şərait dəyişib, yeni bir nəsil yetişib. Hansı ki, həmin hadisələri kitablardan bilir, böyüklərin danışdığından bilir. Məsələn, müəyyən soyadlar var ki, həmin soyadlar bizim dövrdə çox populyar idi. İndi özündə də o soyad bizi həyəcanlandırır. Amma o, həmin ad soyadları məsələsə, o sizin üçün işinə demək deyil. Çünki siz həmin nəsildir. Yəni, nəsil dəyişib, amma həmin müxalifət liderləyir. Digər tərəfdə, baxmayaraq ki, hakimiyyətdə olan siyasi qüvvə 1993-cü ildən hakimiyyətdədir. Vaxtaşı özünün liderlərini dəyişir, komandasını dəyişir, proqramını dəyişir, şüarında dəqiqləşdirmə aparır. Amma müxalifətdə biz bunu görürük. Kimdir müxalifətdə olan, belə deyək, o öndə gedənlər? Əli Kərimli, İsa Qəmbər, Arif Bacılı, Mir Mahmud Ətdayev, 95-ci ildən Rəsul Quliyev, Əvəz Temirxan və s. 95-ci ildən Elvar Namazov. Yox, o gəldi təqribən 2010 il bundan əvvəl. 99-un axırında istifaya getdi və hesab edirəm ki, 7-8 buna qədər də müxalifətdə deyildi. Sadəcə bir mərkəzi mövqədə durmağa çalışır. Yəni ki, gəlin görək, hanı yeni simalar? Var, bir neçə yeni sima var. Amma hakimiyyətə gəlmək üçün cəmisi bir neçə yeni sima azlıq edir. Və eyni zamanda nəzərdə tutsaq ki, bu yeni simalar birincilər deyirlər. Və o baxımdan, aydın məsələdir ki, cəmiyyətin artıq belə deyil, etimadını qazana bilməyəcək. Bu bir blok məsələ. İkinci blok məsələ. Bizim müxalifətin səmərəli iqtisadi proqramı yoxdur. Bizim müxalifət öz fəaliyyətini gündəlik hadisələr üzərində qurur. Bugün hansısa bir qərar çıxdı, 3 gün həmin qərarın müzakirəsi edir. 3 gündən sonra haradasa bir ambar yanacaq, 3 gün həmin ambarın niyə yandığının və nəyə görə yanı söndürmə maşını vaxtında gəlmədiyinin müzakirəsi gedəcək. Hakimiyyətdə olmaq istəyən ciddi qüvvəni çox ciddi strateji hədəflər proqramı olmalıdır və bunun kökündə ilk növbədə iqtisadi proqramı olmalıdır. Amma bizim müxalifət liderlərinin içərisində iqtisadiyyatı bilən adamlar azdır. Mən bəlkə də onun belə bir qədər mən səhv deyirəm, əksəriyyəti humanitar təhsildir, yəni iqtisadi təhsil, texniki təhsil yoxdur, müəyyən o bazı məsələlərini görə. İndi mənim üçün maraqlıdır, bax ki, onlar hakimiyyətə gəlsələr. Onlar bu deməkdir ki, heç vaxt yanacağın qiymətini qaldırmayacaqlar. Elə isə mən ikinci Venezuela'da yaşamaq istəməzdim. Bəli, yanacağın qiymətini qaldırmayacaqlar. Bəli, heç bir kommunal xərcin qiyməti qalxmayacaqlar və s. və s. Amma şübhəsidir ki, axı bizim onda daxili bazarımız qorunmayacaq. Bizim onda valyut ehtiyatımız artmayacaq. Onda bizim büdcəmiz artmayacaqlar, orta əmək haqqı artmayacaq. Mən 2007 ilə 2013-ün fərqini elədim. Əmək haqqı 2 dəfədən çox artdı. Büdcə 3 dəfədən çox artıb. Adam başına düşən ürün daxili məhsul 2 dəfə yarım artıb. Düzdür, bunu ancaq yanacağın qiymətinin artması ilə əlaqələndirmək düzgün deyil. Amma o bir, belə deyək, görülən bir işdir ki, ondan sonra o birisi məsələlərdir. Yəni, bu baxımdan mən bizim müxalifətdə kifayət qədər belə deyək, çoxlu qüsurlar görürəm. Çoxlu, belə deyək, düzgün yanaşmaları görür. Bu da aydın məsələdir ki, tərəflərlərin sayını artıra bilməz. Bu aydın məsələdir ki, onların cəmiyyətin gözündə doğrudan da aparıcı bir qüvvə olduğu təsiratı yarada bilməz. Amma bununla belə,
Bununla belə Azərbaycan demokratik ölkə və demokratik ölkələr olduğu üçün Azərbaycan müxalifəti olmalıdır. Azərbaycanın da fərqli fikir deyilən olmalıdır. Hökumətlə razılaşmayan qruplar olmalıdır. Öz argumentlərini ortaya gətirməlidirlər. Müəyyən təkliflərini verməlidirlər. Bu təkliflər radikal ola bilər, liberal ola bilər. Bu təkliflər tamamilə qeyri-adi bir mexanizmdə ola bilər. Mən bunun tərəfdarıyam. Məsələn, hesab edirəm ki, bugün parlamentdə olan müxalifətin müəyyən bir hissəsi məhz bu konstruktiv baxımdan maraq doğurur bunların təkliflərində, məsələn, sözlərində bəzən maraq doğuran fikirlər olur. Yəni, mən hesab etmirəm ki, hamı bizim kimi düşünməlidir. Və digər düşünür. Amma bununla belə, bizi, müxalifətin bizi tənqid etmək hüququ olduğu kimi, bizim də onları tənqid etmək hüququmuza hörmətlə yanaşılmalıdır. Mənə bir stəkan çay versələr, mən bir də danışa bilərəm. Amma biraz açıq eləsin. Adil, maaş artımı deyir sizə ki, amma iş orasıdır ki, bu maaş bütün ölkə vətəndaşlarına aid olur, dövlət işçilərinə aid olur və qrafda qanunda özəl sektor işləyənlər, peşə sahibləri var ki, onlar nə deyilsin? Onlara daha çox mən yenə də məyən o iqtisadi, belə deyək, məsələlər barəsində danışmalıyam. Birincisi, biz planlı təsərrüfatdan çox danışmalıyam. Mülkiyyətin 80%-nin özəl əllərdə olduğu bir cəmiyyətdə yaşayır. Və dövlət ancaq dövlət qulluğu idarələrində çalışanların və ondan təqaüd və pensiya alanların gəlirinin artmasını təmin edir. Digərlər üçün şərait yaradır. Və artıq o təsərrüfat subyektlərinin, özəl təsərrüfat subyektləri bu məsələlər barəsində düşünməlidir. Və mən sizə bir şey deyim. Məsələn, tutaq ki, bugün benzin artımı ilə bağlı qiymətlərin artırmamasına diqqət edilir. Ancaq kiminsə şəxsi taksi maşını varsa, onun qiymətinin artmasına dövlət nəzarət edə bilər və artıq onlar artırmır. Və belədir ki, özəl sahə özü şəraitə uyğun olaraq qiymətləri artırır. Yeni rüsumlar tətbiq edir, əmək haqqı formatını qoyur və s. və s. Və işçi-sahibkar münasibətləri artıq bu məsələləri tənzim edir. Mən kifayət qədər çox nümunlar eşidirəm ki, müəyyən situasiyada işçilər sahibkar qarşısında məsələ qaldırmaq ki, biz artıq əvvəlki əmək haqqı ilə işləyə bilmirik. Və nə qədər nümunələr var ki, hansısa bir hazırlıqlı mütəxəssis digər yerdə daha yaxşı maaş verdiyinə görə buradan digər yerdə. Yəni, bazar özü bu məsələlərin hamısını tənzimləyir. Dövlət onun üçün şərait yaradır, ancaq həmin münasibətlərin tənzimləməsi ancaq özəl sektorun daxilində gedən proseslərdir. Mən belə bir sual vermək istəyirəm. Dedik qədər sizin atanız şair olur. Bu şair idi, bəhə, bu şairliyi qabiliyyət sizə də keçirdik, yoxsa? Siz yazırsınız mı belə, özünüz üçün? Siz axırda mənə. İş burasıdır ki, bəli, atam mənim şairdir, indin özündə yaşlar, biri yüzlüdür, bir xeyli piyesi var, xeyli onun poemaları var, belə deyək, üç mahnısı var, şeylərinə yazılmış üç mahnısı var. Asmaqlar, poemalar. Onlar, birinci adlanır, vətəni sevirəm. Gülyana Xeybül yazbacılar oxuyur, testiçili kanalda oxuyur. Ona bakalım. İkincisi, mahnısı Ana Saçlarım Ağardı. Zabit Mərim oxuyur testiç. Onun da bu yaxınlarda klip çəkilmədi və belə bir ideya oldu ki, həmin o klipdə atamın əsaya dirənmiş və stolda oturmuş bir görüntüsünü də versinlər. Üçüncü mahnısı bu yaxında hazırlanacaq Ayqız adlıdır. Bütün şairlər mütləq qadınlara şeir həsr edirlər, atam da bunlarda istinad edir. Mənlə gəldikdə isə, birincisi, mən atamdan yəqin ki, danışıqla bitirmişəm. Danışıqla bitirmişəm. Hə,
danışıq qabiliyyəti, ondan sonra dil zənginliyinə diqqət, dilin təmizliyi, dilə sevgi, ondan sonra milli hisslərə bağlılıq, vətənə bağlılıq. Yəni, bunlar mənə atamdan keçmədi. Anamdan keçmə mənə təmkindir. Ben bilmirəm, insan özləyir. Elə demək, mən onu deyəmərəm. Yəni, anam mənim az danışan, həddən artıq az danışan, bunu da həddən artıq təmkinli idi. İndi burasını yazmayayım, məsələn, anamda heç vaxt bir sözü iki dəfə demək yoxdur. Deyəcək ki, qızım, bunu götür. İki dəfə deməkdir. Sadəcə keçəndə özü aparıb ora qoyacaq və s. Və yaxud da nəsə bir hadisə oldu, qırıldı, yandı, itdi, dağıldı və s. və s. Anam heç zaman onu sonra yada salmazdı ki, o vaxtı yandırdım, dağıldım və s. Heç vaxtı. Oldu, qırıldı, niyə qırıldı? Götür bunu qırıldı, çıxdı, getdi. Bir də bu mövzuya qayıtmazdı. Anam da bilə bilir. Anam, atam mənim qaynar təbiətli insandı. Mən ona indim özündə hər dəm bir, mənim dəliqanlı dədəm bir. Xarakterli qanlı. Şair. Şair. Nərman Həsənzadə də şair. Atam mənim indin özündə, başlıq oturmuş, çox qaynar təbiyyət. Qaynayır, vulkan. Bir təmkinli anda bir qıçıl ona. Və atamdan mənə nə keçdi? Uşaq vaxtı bəli, orta məktəbdə mən şeir yazdım. Pis də yazmadım, mən bilən. Sadəcə, atam o vaxtı məni çox danladı ki, vaxtını buna nəyə ayırırsan, dərslərini, riyaziyyatı yaxşı bilir. Mən universitetin riyaziyyatına hazırlaşırdım, qəbul olunur. O qədər mən danladı ki, axırda mənim o şeir yazmaq həvəsim dandı. Amma hiss edirdim ki, hər halda yazmağa maraq var. O yazmağa maraq mənimlə də göstərdi. Birincisi, publisistikadır. Mən özüm bir müddət jurnal işləmişim. Mən özüm vaxtdaşım mətbuatda, Sovet dövründə, müstəqillik illərində, gəh öz imzamla, gəh başqa imzamla dəfələrlə yazmışam. Dəfələrlə. Hətta bir ara bir qəzetlə əməkdaşlıq edirdim, başqa imzayla yazılar yazırdım siyasi mövzuda və biz də qanarar almırdım. Bunda olan bu gazet yoksa? Necə? O gazetin altını deyə bilərsiniz. Yox, biz Alman gazeti deyil. Yox, Alman ilə məkdaşlıq. Biz hansı imzayı? Siz mənə... Siz mənə... Yox, mənim həqiqətən belə bir priz olmuşdur. Və indin özündə də görürsünüz ki, məsələn, bax, yazılarmaydı. Mənə nə keçdi? Mənə bədii yaradılıq keçdi. 93-cü ilə qədər mən tez-tez hekayələr, romanlar, polislər yazdım. Və indin özündə də mənim bir yaradılığım var, sandıq ədəbiyyatı. Onu arxivdə saxlanmışam, bir dəfə uşaqların əlinə keçdi. Ata, bunlar səninki, deyirəm, deyirəm. Bəs niyə yazmırsan? Mən hesab edirəm ki, insan bir işlə var. Mən belə hesab edirəm. Amma digərlərini mən qınamıram əgər belə bir şey varsa. Yəni, mən əgər siyasətlə məşğulamsa, pis yaxşı tanıramsa, pis yaxşı tribunam varsa, mənim üçün kifayətdir. Mənim artıq yanına bir tribuna da qoyub, bir yazıcı Aydın Mirzadə kimi görməyəmiz yox. Nəzərə alsaq ki, mən politologam, mənim siyasətə dair 5 kitabım var, mənim siyasi nəzəriyyələrim var. Ancaq mən çox özür istəyirəm. Siz demişdiniz ki, Qarabağdan bağlı bir piyes yazmışdı onlar. Bir polisdir. Ha, polisdir var. Ancaq onu belə qəbul eləmədilər deyə yayılmadım. Yox, yox, mən desin. Dedim sadəcə olar, mənim Qarabağdan bağlı bir polisdir. 92-ci ildə yazdım onu, həmin o dövrün vaxtlarda. Arxivindədir. Arxivindədir, böyük bir polisdir. Həmin dövr təəssüratlar, eşitdiklərim, gördüklərim, kəfər xəttə tez edilmiş. Kim oxudurursunuz birinci dəfə? Heç kəsə. Sadəcə o ürəyindəkiləri boşaltdım. Məsələn, mən istəyirəm ki, mənə yaxşı kino senaristi var. Düzdür, mən Rüstəm Məlimin çörəyinə bayız olmaq istəmirəm. Amma hərdən məndə beynimdə yaxşı bir kinonun sinir. Bunu yazmıyor da karşı. Ola... En paraklı bir şey. En sen bu olumuzda kaplar böyle bir o yazılı. Ya, iş bundadır ki, her dem benimde ben bir sinir dedik. Baktım burasını bela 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 burada bela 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 ediyordum. Beyaz da ne ediyordum? Yaranır. Filmlere her insan... bakmıştırsınız. Nece? Bakırsınız da filmlere. Arada bakıram. Her diyende yok. Her diyende yok. Ben kinaman değilim. Üstüne ben filmlerini beğenmişsiniz. Tam yok. Belə deyək də, o filmdə yenilik ruhunu bəyənirəm. Məsələn, o standartları, qəlifləri sındırmaq yanaşmasını bəyənirəm. Məsələn, bir dənəm şəhərdə filmdə, o filmi qəbul edirəm. Yəni, mən o filmi qəbul edirəm.
o dövrdə də qəbul edə bilirsiniz. Çünki həmin dövrdə Azərbaycan adətləri aşağılandı. Haradasa o münasibətlər toplusu SSRİ məkanına bir qara rəhdə verildi. Məgər elədi mi? Məgər Azərbaycan mədəni doğrudan mı həmin o ifrat vəziyyətdə? İstənilən xalqın adətində hansısa bir minusu tapmaq olar. Amma həmin minusu bir var, binokul altında baxasan, bir də var ki, kompleksdə baxasan. Məncə həmin o filmi bilər. Amma niyə ki, məsələn, onun filmi var. Ölsən bağışla. Necə? Ölsən bağışla. Yox, o filmi görməmişəm, yalan deyirəm. Onun, niyə, deyil filmi? Yox. Adını yaddımdan... Küçərləz. Yox, çox düz istəyirəm. Hacı Məmməd də oynayır orada. Şey, həm ziyarət həm ticarətdə məşhur Hacı İsmail oynayır. Yox, o deyil. O filmi bir dəqiqə də salacaq. Bir qatar bələdçisi ilə tanış olur. Ad günü də deyəsin filmi. Ad günü. Mən o filmi çox sevdim. Mən o filmi doğrudan həddən artıq sevdim. Onu yazmaq lazım. Onu İstən İbrahim Öğrün səfirmişdir. Hə, səfirmişdir. Siz orada həm Azərbaycançılıq var, həm masirlik var, həm xarakterin açılması var, həm filmin özü gözəl çəkilibdir. Mən, məsələn, İstən İbrahim Bəyov Milli Şura ideyası ilə gedəndə, ziyanlar formu yaradandı da dəfələrlə müşahidəsində deyildi ki, İstən İbrahim Bəyovu biz ziyalı kimi itiririk. Biz onu kino senarist kimi itiririk, biz onu rejissor kimi itiririk. Olmaz mı herkes bir şeyle meşgul olsun? Məsələn, buna sərf etdiyi enerjiyə bir-iki dənə şeydə bir film yarada bilərdi. Amma təəssüf, təəssüf ki, o öz yolunu izləşdi. Mən çox izləşdirəm bir məsələri deyil. Deyəsən, sizin bizim şokoladlardan qoşulacaq var. Buna görə təşkil edirəm ki, sizin şokoladınızı sizə təqdim edək. Mən sizə bir şey deyim. Mən 3 ildir ki, şirniyyatdan tam imtina edirəm. Tam. Mən şey yemirəm, kərə yağı ilə heç nə yemirəm, yağlı şeyləri yemirəm, turşu və istoklu şeyləri yemirəm. Sağlam həyat tərzi, sağlam yemirəm. Yox, onsuz da sağlam, mən heç vaxt sigaret yemirəm. Mən heç vaxt içki içmirəm, mən heç vaxt sərfəm. Heç vaxt demeyim mən. Bir dəfə olar ya, proptur olar. Yox, əgər siz 30 qram qırmızı şərab içmək içki hesab edirsinizsə, hə, içmişim. Yani o dağınızda topunduk yerden. tam düzgün değil. Tam düzgün değil. Yani ben böyle diyeyim. Siz geldi diye çıkmışsınız yoksa yok, iş burasındadır ki sigareti hesap edemişim ki bunlar ne kazanabilir insan. Hesap edelim ancak bitirir. İçkiye geldikte ise ben göründe ki içki, mecliste içen adam meyen dövürden sonra özlerine nezaret getirir. Ben özlerime hiç vakit nezaret getirme istememişim. Buna görə də istəməmişəm o hala düşəm, ona görə imtina edəmişəm. O ki, qaldı şirin şeylərdən niyə imtina edəmişəm, sağlam olmaq istəyirəm. Məsələn, 3 il bundan əvvəl mən 12 kilo çəkim artırdım, 12 kilo artdım. 12 kilo artdım. Sizin pətrisiniz var mı, yoxsa kənədə var mısınız? Bu, deyə bilərsiniz, yoxsa var mısınız? Yəni, bəs elə bir tanıdım, sağlam olmaq. Onu da bunu ayrıca siyahı ilə yazırsınız. Adım ə, sizin Facebook-da bir silsiləniz var, MedioKick-lə bağlı, artıq 155-ə çatırdı. Bu havadan doğdu, yəni bu silsiləni başlatmanız. Mən Facebook-a gec gəldim. Cəmsin biri bundan əvvəl gəlmişəm. Gec gəldim. Gec gəldim. Biri bundan əvvəl gəldim, həmişə qaçmışam. Gəldim, mənim məqamdan sonra mənim üçün maraqlı gəldi. Tamam, yeni bir sahədir. Və öz fikirlərim başladı bölüşməyə, şəkilləri və s. Və eyni zamanda hiss elədim ki, bu bir müştəridir ki, orada görüşmək olur. Və mənim üçün maraqlı olan hadisələri orada yazmağa başladım. Sonra birdən-birə fikirləşdim ki, bəlkə mən bunu bir sistem almasam, bir dərsçi alıram. Adında biraz tərəddüd elədim, müdürlüklü dərsi deyəndə üzərinə məsuliyyət götürürsən. Sanki sən auditoriya dərsləyirsən və iddia eləyirsən, bir qədər mən riskli alıram. Artıq təbis xanımın başında çıxartdım. Mən bir qədər riskli adamım, amma olub həyatımda dəfələrlə müəyyən bir situasiya olur ki, seçim etmək lazımdır. Ya sağa, ya sola. Dəfələrlə belə şeylər olub və mən riskli həmin o yolu seçmişim. Həmişə də, necə deyim, nəsə düz gəlir. Nəyi demək istəyirəm? Və adını qoydum müdürlük dedim. 1, 2, 3, 4, sonra gördüm ki, maraq doğurdu və məndə 4-5 gün əvvələ artıq mövzular mövzular və hər axşam yazıram onu ki, axşam Facebook girən olur və səhərlər olur
çox sayda belə deyək, dostları var, onlar oxuyurlar, fikir bildirirlər. Bəzən mən şərtləri sildim. Nəyə görə? Ya ümumi abuhava ilə əks gələndə, və yaxud da isə verirəm ki, orada ya təqdir, və yaxud da ki, sadəcə olaraq aşağılamaq elementləri var, onu sildirəm. Mən ruh saxlamağa çalışıyorum və həmin o dərslərdə əsas motiv nədən ibarətdir? İnsanlıq, inam, xeyirxahlıq, vətənpərvərlik, öyrənmək, nə dərəcədə alınır bunu deyə bilmərəm. Hər halda dünən bir elmə həddən artıq bağlı olan bir qızla bağlı yazdım. Onu oxuyanda mən özüm çox xoşum gəldi ki, siz demə elə bir çətin sualın çox yaxşı bir cavabı varmış. Yaxşı bir cavabı varmış ki, bir qoca da ona cavab verdi ki, xanım, ərə getmək. Təcrübə edirsiniz. Blok siyahınızda neçə adam var? Bu blok siyahınızda neçə adam var? Blok elədiyiniz. Sən Erkin Qədirli kimi sizdə, bizə Erkin Qədirli bizim 300 adam olub, 300-ə yaxın blok siyahı adam var. Blok eləmişim Facebook'da. Haradasa bir 10 nəfər olar, çox da olmaz. Heç bağladığınız var mı? Hirslənib bağlamışsınız. Yox, hirslənib bağladığım olmuyor. Sadəcə olaraq, belə deyək, hiss eləmişim ki, biz tamam fərqli. Və yaxud da ki, yəni ki, müxalif düşərgənin... Yox, müxalif düşərgənin yox. Heç ondan dostluğa yəqin qəbul edəmişsiniz, bir sözlə qulaq eləyəsiniz. Yox, mən sizə deyim, Mustafa Hacı Bəyli, mən dostlar siyahındadır və ara sıra biz polemikaya giriyoruz, mən dostlar siyahındadır. Amma mən müxalifətdən tanınmış adamlarla mən dostluq göndərməmişim, eyni zamanda onlar da mənə göndərdir. Yəni, bu baxımdan biz ateşkəs rejimini gözləyirik. Orada məsələn paylaşdığınız şəkillər, yəni tək bəlkə də millətvəkilisiniz ki, o tür şəkillər paylaşırsınız. Onlarla cəmiyyətə bir mesaj verirsiniz. Məsələn, əskərlikdən gələn oğlan qız boynuna sarılıb. Bu nə demək? İş başlayır. Özüm istəmişim ki, əskərlikdən gələndə kimsə mən boynuma sarılıb. Geç sarıldı, 2 ildən sonra sarıldı. İndiyə qədər də yanımdadır. 29 ildir. Bir 10 gün bundan əvvəl bizim toyumuzun deməli 29 illiyidir. Etdiyi oturduq, qeyd elədik. Mən mətbuata çox demişəm, sizin üçün nə deyim? Mən yoldaşımla tanışıqdan 20 dəqiqə sonra onu evlənmək təklif edəmişəm. Mən dedim axı, mən risk edəm. 20 dəqiqə sonra mənə evlənmək təklif edəmişəm. Şoka düşdü. Razı olacaq. 20 dəqiqə nüfusun. Bilirsiniz, mən idarəçi rəhbərimizdə dərsim. Mən ümumiyyətlə, biri 20 ildə üniversitədə dərsim. Birinci dərsim həmişə qrupu öyrənməyə gedir. Mən hansı kollektivə gəlirəmsə, çalışıram qısa müddətdə o xarakter öyrənim. Mən bayaqdan iki iş görürüm. Öyrənirsiniz. Sizin suallara cavab verirəm və sizin simalarınıza baxmaqla sizin xarakterinizi öyrənməyə çalışıram. Sizin xarakterinizi öyrənirsiniz. Yox, prinsipcə fərqli xarakterlər yoxdur. Xanım bir balaca qapalıdır, bir balaca qapalıdır. Siz bir qədər, belə deyək, duzlu suallar verməyi xoşlayırsınız. Xanım çox açıq, xarakterdə çox açıq. İlqəmdə də həmin o xarakterdə açıq. Məsələn, bu üç oğlanın xasiyyətində oxşarlıq. Bu oğlan bir qədər utancaqlıq. Mən elə deyəm. Mən belə gördüm. Mən belə gördüm. Nərgiz xanımda bir işıq var sifətində. Nə edeyim? Yəni, bax, belə. Və o nə edəcəkdim? 20 dəqiqə nədir öyrəndim? Nədir öyrəndim? Hər halda ona qədər müəyyən təcrübəm var idi. 27 yaşında evləndim. Biz yaşadır yoldaşlarla. Eyni zamanda yox, ailələrini tanıyırdım. Mənim kiçik bacıma dərs demişdi. Kiçik bacım tez-tez gəlirdi, danışırdı. Bir dəfə küçəmizdən keçəndə mən onu görmüşdüm və haradasa müşahidə edib məyə nəticə edilmişdim. Sevmişdiniz yoxsa? O nədir xanım? Sevmişdiniz, yəni sevirdiniz. Elə söz işləmişəm. Yox, bilirsiniz. Bu yoxsa, onsuz da mən bütün yazılarımı oxuyurum. Nəyə demək istəyirəm? Azərbaycan xalqında gedən tarixin dərinliyindən gələn müəyyən dəyərlər. Elə o dəyərləri qorumaq kifayətdir ki, ailə möhkəm olsun, münasibətlər səmimi olsun, sonradan problemlər həll olunsun.
problemsiz hiçbir yer yoktu, problemsiz aile yoktu. Sadece problemi halletme mexanizmi var, təcrübəsi var. Belə baxanda hesab edirəm ki, mən səhv etməmişəm. İki övladım var, bugün oğlumun adı günüdür. Dünən getdi, ona tor seçdik, dünən söhbət elədik, vesaire, artıq mənim bir yaşamayı uçadı. Demək istədiyim bundan ibarətdir ki, insana xoşbaxtlıq üçün çox şey lazım deyil. Sadəcə bir səmimi, möhkən bir ailə, onu sevən və onu sevdiyi bir mühür və özünü rahat hissettiği müəyyən bir çərçivə. Bundan artıq insanın xoşbaxtlığı üçün heç nə lazım deyil. Aydın, mən hiss edirəm ki, gənclərə çox bağlısınız, gənclərə bunu edilər, onları duyabilirsiniz. Həmişə müqayisələrində deyirlər ki, bugünkü gənclik əvvəlki gənclikdən nisbətən çox qapalıdır, bəlkə bilmir, pesimistdir. Sizcə nələr gətirib çıxarır? Gənclik həmin gənclikdir. Biraz qeymi dəyişir, əllərindəki telefon dəyişir. Daha bu səbəl deyilir ki, telefon yoxdur. Biraz texniki təcizat məsələsi dəyişir, informasiya müddətləri dəyişir. Gənclik həmin dəyişir, heç nə dəyişir. Və hər əvvəlki nəsil, ondan sonra gələn nəsil biraz tənqidi yanaşır. Siz özü də sizdən görən sonra gələn nəsilə iradlar bildirəcəksiniz, nə nəsilə razılaşmayacaqsınız. Bu, normal bir prosesdir. Mən hesab edirəm ki, gənclik əvvəlkini təkrar etməli deyil, əvvəlkinin üstün olmalıdır, yoxsa inkişaf olmaz. Əgər valideyn övladı təkrar edəcəksə, orada inkişaf, həmin nəsildə inkişaf olmayacaq, valideynlər üstün olmalıdır. Aldınca, təcrübəcə, enerjicə və s. və s. Gəncliyin hesab edirəm ki, dövrü də bilir, problemləri də bilir, həll etməyi də bilir. Bizdən də vətənpərvərdilər, bizdən də hazırlıqlıdırlar. Gənclik sevmək lazımdır. Gəncliyə diqqətlə yanaşmaq lazımdır. Gəncliyə yol göstərmək bacarmaq lazımdır. Əgər gənclik diqqətsiz olarsa, onun problemləri çox olacaq. Düzdür, çaşmayacaq. Sadəcə çətinliklər çox olacaq. Yaşlı nəsil vəzifələrdən biri olur ki, gənclik problemlərinin az olmasına çalışsın. Nəyə qədər az olmasın? Mənim çəkdiyimin hamısını oğlum çəkməsində ehtiyac yox. O, sadəcə olaraq öz yaşının problemlərini çəksə, kifayət edir. Və bugünkü gənclikdə mən çox razıyam. Mən ətrafımda gənclik çoxdur. Akademiyada dərs deyirəm, məsələn, qrupundan mən həm Rus, həm Azərbaycan qrupuna dərs deyirəm. Həddən artıq razıyam. Biz onlarla dostum. Məsələn, mənim dərs dediyim tələbələrin içərisində hal-hazırda xarici ölkədə səfir olanlar var. Böyük idarələrin rəhbərləri olanlar var. Artıq elmlər doktorluğuna yaxınlaşanlar var. Mən buna baxıb sevinirəm. Və hesab edirəm ki, Azərbaycan cəmiyyətində ümumiyyətlə dəyərlərin və fikirlərin bir nəsildən digər nəsilə ötürülməsi çox yaxşıdır. Fikir verir, bizim dövlətçiliyimiz kəsilir. Bizim dilimiz əlimizdən alınır, əlifbamız əlimizdən alınır. Bizim özümüzün özümüzü idarə etmək, hüququmuz əlimizdən almaq. 1920-ci ilə 33-cü il arasında ötən əsrin Azərbaycan 6 rəhbəri olub, onun 5-i erməni olub. Yəni, Azərbaycan xalqının bildikləri kimi məhv edə bilir. 1939-cu ildə, 1930-cu illərdə köhnəliklə mübarizə adı altında Ərəb Əmrikasıyla yazılmış bizim minlərlə qiymətli kitablarımız oldu. Görün nə qədər bizim xəzinəmiz gedir. Amma bununla belə bizi məhv etmək mümkün olmuyor. Birini öldürüblər, yerinə ikisi qaldır. Birini sıradan çıxardıblar, yerinə üç ayağı qaldır. Birinin qarşısını kəsiblər, üçü kənardan çıxırdı. Şeyin cavabı üçün bir ləhəngi məhv edir. Amma ondan sonra görün nə qədər bizim dəyərli ziyarlarımız ortaya çıxır. Mirzə İbrahimov 1956-cı ildə Azərbaycan dilinin dövlət dili elan edilməsi barəsində Ali Səfiyyə Seyyidiyyətin sədri kimi fərman imzaladı. Böyük haqqiyyə sahibi oldu. Üstündən müəyyən dövr keçəndən sonra Azərbaycan dil doğuna da vaxtın qrafikasına keçə bildi. Yəni, hesab edirəm ki, ümumən mən məsələlərə optimist baxan bir insanım və hesab edirəm ki, Azərbaycan xalqı o tarixdən gələn dəyərlərinə, prinsiplərinə, özünün potensiallarına
Mehmet Adi demişken imzasını imzalar içerisinde görüyorum. Adi Bey'im 2013 artık başını çaktı. 2014'de az kaldı akademiye. Uğurlu yıl oldu sizin için. Hani nelere göre uğurlu hesap ediyorsunuz? Yok. 2013'te gözlemediğim ve bunu bilmediğim hadiseler oldu. Açıklamak istemiyorum. Ama imumen elbette ülke için oldu. İmumen uğurlar ile oldu. Büyük hadiseler başlıyordu. İmumen benim için de bir aile kimi de uğurlar oldu ama ben böyle değil, şahsi maskeliydi. Ben hadiseler oldu ki ben istersen. Peki Mingəçevir sizin için rahatdı, Bakı. Necə? Mingəçevir rahatdı sizin için, yoksa Bakı? Tamam, teşekkür. Yolda olan da rahat olur. Her şey. Her ikisi. Her ikisi. Mingəçevir doğulmuşam, işlemişam. Necə rahmet başsın, malibinden gidip kalkmışlar. Mingəçevir'de her küçüğünü tanıyorum, her ailemi tanıyorum. Bakı'da da, evim ben tanışlarım ki, hatta da, mesela yaşadığım kvartalda hamını tanıyorum, hamı beni tanıyor. Serbest şekilde şəhərdə, küçədə, metroda gezirəm. Görmüşsünüz çox. Göstərim metrokartımı. Siz çox görmüşsünüz. Niyə hər şeyi çəkirsən, mən metrokartı çəkirəm. Hazırlıqla gəlmişsiniz deyəsəm. Ümid edir ki, metroda da geliş haqqı qalxmayacaq. Qalxa bilər. Bu mənim metrokartım. Yemişim, işte bu ne elektron istifadeniz açıldı. Böyle gerbe gerbe, təcrübü gerbe. Ben bir de size de döndüm. Dedim ki, ay Allah, gözlerim zayıflı. Adam var mı? Mesela maraqlı bir şey değil. Avtobus gözlüğü. Yok, iş burası ki bilirsiniz. Ben gözümü sadece Aydın Mirzade hesap ediyorum. Benim bundan başka hiç ne görmüyorum ve bilmiyorum. Ben de bir kitap değilim, ben de siyaset değilim, felsefe doktoru değilim, ben bir kitap mühendisi değilim, ne politolog değilim, ben hiç. Ben sadece Aydın Mirzazade. Ve sade Aydın Mirzazade, nece yaşamalıysa, çocuk yaşamama üstünü değilim. Pazarlık özüm edirəm, şehirde gezirəm, mesela benim problemleri, biri deyim, cari problemleri özüm həll edəcəm, nəqliyyatı da gedirəm vesaire vesaire. Mənə xoş gəl, mən niyə ayrılmalıyım? Bu mühit məni formalaşdırır. Bu mühit mənə dəyər verir, enerji verir. Bu mühit məni qaldırır. Mən indi bu mühitdə ilmi çevirmədim. Və sizə maraqlı bir şey danışım. Bir dəfə saytların birində səhər planirovkada başında dedik ki, Aydın Mirzadə filan məsələyə görə müsahibə götürərsiniz. Görən Bakıdadır mı? Cuma səhər bir dövdür, Bakıdadır. Deyir, harbən bilirsin, səhər çörəyə bir iddialıq. İndi ona görə də mən buna normal baxıram, mən buna yaxşı baxıram. Hesab edirəm ki, bu adi bir həyat olması. Bizim jurnalistlərdən razısınız? Çox, çox. Mən publika, ümumiyyətlə sözləyir başqa bir deyim. Mobil telefon zəng edəndə götürməlisən. Amma qarşı tərəf bilmir axı mənə hansı situasiyadayım. Ola bilsin əlimi yuyuram, ola bilsin çörək yiyirəm, ola bilsin müəyyən bir söhbətləyəm və yaxud da ki, qapını açıb liftdən minəndə və s. Həmin anda üzr istəməli olursun. Və yaxud da deyirsən, filan vaxt. Olur ki, deyirsən, bir saatdan sonra. Bir saatdan sonra başqa bir problem çıxır. Onu çatdıra bilmirsən. Məsələn, publika və yaxud da telegraf zəng edəndə mən o dəqiqə kimdə belə bir öhdəliyəm. Mən bunlara cavab edirəm. Və çalışıram optimal bir vaxt müəyyənləşdirəm. Filan vaxtda zəng edeyim, biz danışırıq. Mən ümumiyyətlə hesab edirəm ki, mətbuatda açıq olmaq lazım. Mətbuatda sevmək, mətbuatda açıq olmaq lazım. Bu baxımdan mən mətbuata, o cümlədən sizlərə təşəkkür edirəm ki, siz məsmənə tribuna verirsiniz. Siz məsmənə imkan verirsiniz fikirlərimi bölüşür. Siz mənim fikirlərimi cəmiyyətə yayırsınız. Bundan böyük mənə nə yaxşı olur? Bu gün de ben sizin hamınıza teşekkür ederim. Sen teşekkür ederim. Uşak, ben tutak ki yemedim, rejim saklıyorum. Siz niye hem şaka yapıp çalışıyorsunuz? Sen teşekkür ederim. Adem, benim yetim yaşta. Ama bir de son sahibim, bütün ben onu yazmanı böyle zaklıyorum. Ben de eşitmiş herkesin oğlunuz, her bir kurmanca cevabın kesin oğlunuz. Hatta siz bildirmek ki sizin oğlunuzu, sefer evliye bunlar işlerden sonra. Onu
mənim üçün deyir ki, ben Ermənilər bilər, gəlir, qaçırardım, Latif Eyüp dövürdü belə deyir. Latif Eyüp doğrudan öyle bir şey olabilir, Qazımızın deyil. Olur, doğrudan öyle bir şey olur. Öyle bir şey olur. Oğlum, bu artık mətbuat için deyil. Olar bunu, onu bağlar.